Azərbaycan judoçusu Avropa çempionatında bürünç medal qazanıb. Azərbaycan judoçusu Rəşid İlkiyev Macarıstanın Biyer şəhərində keçirilən yeniyetmələr arasında çempionatda bürünç medal qazanıb. Buxarest şəhərində Kempo İKV üzrə 12-ci Avropa çempionatı keçirilib. Çempionatda Azərbaycanın Kempo təşkilatının rəhbəri Rauf İbrahimov olmaqla 8 idmançı təmsil olunmuşdur. İnşallah ayın axırı 25-dən 30-na kimi Azərbaycan çempionatı olacaq, ora hazırlaşırıq. Ondan sonra da gələn il dünya çempionatı var, Avropa oyunları var və məqsəd əsas 2020 Olimpiya oyunlarına qədər də yəni ora çatmaqdır inşallah. Və məqsədimiz Azərbaycan çempion olmaq, dalınca da nə yarış olacaq, Avropa çempionatı, Avropa oyunları vuruşub bayrağımızı qaldırmaqdır inşallah. Güləş üzrə Azərbaycan yığması İranda bürünç medal qazanıb. Azərbaycanın sərbəst güləşçilərindən ibarət yığması İranın Məşəd şəhərində yeniyetmələr arasında Seyid Cəfər Musəvi kubokunda 3-cü yerin qalib olmuşdur. Çexiya Respublikasının Ostrava şəhərində növbəti dünya çempionatı keçirilib. Növbəti dünya çempionatı kombat jiu-jitsu qaydalarla təmizlənib və həmin yarışda 3 versiya üzrə yarışmalar keçirilib. Polis self defense, yəni ki polis özünü müdafiəsi, fighting full contact, yəni ki tam kontakt döyüşlər və close contact, yaxın döyüşlər. Bizim uşaqlar 2 versiyada iştirak edib. Həmin versiyada, yəni full kontakt qaydasından olan və polis self defense qaydasından olan bizim növbəti deməli uğurlarımız olub. Polis əməkdaşları Əliyev Süleyman və Fərid Mayılov polis self defense hissəsindən birinci yerlər tutmuşdu və fəxri kürsüyə qalxmışdı. Full kontakt qaydalarından iştirak edən hissədə Nazim Qasımov, Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin təlimatçısı 3-cü yer tutmuşdu, 77 kilo çəki dərəcəsində.